Abi bin zəfəti görüş, ya rapursa. Ne olur, bela öpəndə nə olur ki? Öpəndə nə olur ki? Zəfəti görüş, ya rapursa. Öpəndə nə olur ki? Öp də, öləsən. Ə, nə öpürsən, bin zəfəti görüş, ya nə olur? Cəhənnəm öp, hə, ayrı də. Olsun, yaxın hiss elədim, bela. Yaxın hiss eləmə. Ya öpşəyəm.